Həqiqətən də Rusiyanın Xarkov vilayətindən başladığı yeni hücum savaşda müəyyən bir yeni vəziyyət yaradıb, o status quo-nu dəyişib. Amma köklü dəyişikliyi yaradacağını da mən düşünmürəm. Əvvəlcə nə baş verir və sonra da necə davam edəcək bu işlər barədə fikirlərimi sizinlə bölüşmək istəyirəm. Birincisi, deməli, Ukraynaya silah yardımları ləngidiyinə görə, o məlum 61 milyard ABŞ-dan veriləcək yardımlar ləngidiyinə görə müəyyən bir böhranlı dövr yaranıb Ukrayna ordusu üçün. Biz bu barədə danışmışdıq. Çünki indi pul haqqında qərar verilib aprel ayında. Amma o demək deyil ki, pul haqqında qərar verilən kimi bütün silahlar, sursatlar hamısı gəlib çıxdı. Onların hamısı paket-paket hazırlanmalıdır. Bəzilərini ABŞ Müdafiə Nazirliyi öz ehtiyatlarından verəcək, bəzilərini zavodlara sifariş vermək lazımdır. Yəni bu, ilin axırına qədər gedəcək bir prosesdir, o sursatların və silahların verilməsi. Deməli, burada bir fürsət pəncərəsi yaranıb Rusiya üçün. Silah və sursat çatışmazlığı Ukrayna ordusu hiss edir. İkinci bir fürsət pəncərəsi də var Rusiya ordusu üçün. Ukrayna ordusunda şəxsi heyət, insan, əsgər və zabit çatışmazlığı var. Və Ukrayna eyni zamanda həm savaşıb, həm demokratiya qurduğuna görə bu səfərbərlik haqqında qanunu çox ləng qəbullədi. Baxın, demək, ölkə ölümdirim mübarizəsi aparır. Özündən 3-5 dəfə güclü bir düşmənlə vuruşur, işğalçı ilə vuruşur. Amma Ukrayna eynən bizim vaxtilə Xalq Cəbhəsi hökumətinin vaxtilə yaşadığı sınaq kimi bir sınaqdır. Həm də demokratiya qurur, həm də zorakılıqdan istifadə edə bilmir, inzibati üsullarla problemləri həll edə bilmir, prezident bir gün içində hansısa bir qanunu gedib radadan keçirdə bilmir, aylarla Ali Radada müxalifət, o qanunu dartışdı, müddialarını dəyişdi, vaxt uzandı və səfərbərlik haqqında qanunun qəbulu ləngidi. Görürsünüz, deməli, demokratik prosedurlar Ukraynanı biraz ləngitdi və həqiqətən də diktatorlar, avtoritar rejimlər müharibələr zamanı ilk baxışda daha effektiv işləyə bilirlər. Çünki orada qərarların hamısını bir adam verir. Amma bu müvəqqəti effektdir. İnanın ki, son nəticə etibarilə Ukrayna məhz demokratiyasına görə, işləyən demokratiyasına görə məhz uğur qazanacaq. Beləliklə, Ukraynanın iki problemi var. Şəxsi heyət çatışmır və səfərbərlik haqqında qanunun qəbulu çox ləngiyib. İndi o səfərbərlik haqqında qanun artıq işləyir, amma o səfərbərliklə toplanan ordunun təlim verilməsi, hazırlanması, silahlandırılması vaxt aparacaq. Deməli, Ukraynanın özünə tam gəlməsi üçün bir neçə ay vaxt lazımdır. Həm qərbdən gələcək silahların alınması üçün, qərbdən çox yaxşı silahlar gəlməkdədir. Patriot sistemləri gəlir. Sursatlar gəlir, artilleriya sistemləri gəlir, əlavə HIMARS-lar gəlir, Atakams raketləri gəlir, F-16-lar bir neçə aya artıq Ukraynada olacaq. Yəni, döyüşün, savaşın taleyini həll edəcək silahlar gəlir və gəlməkdədir, amma onun hamısı 1-2 ay vaxt ərzində gəlib çatacaq Ukraynaya. O cümlədən, o səfərbərlikdən toplanan ordunun da formalaşması üçün əlavə bir neçə ayda vaxt lazımdır Ukraynaya. Və Rusiya da bunu görür. Rusiya deməli başa düşür ki, həmin o Ukraynaya vəd olunmuş əlavə 7 batareya Patriot sistemi də Ukraynada gəlib quraşdırılandan sonra, F-16-lar da gələndən sonra, həmin o Böyük Britaniyanın vəd elədiyi kimi Storm Shadow raketlərinə Rusiya ərazilərini vurmaq icazəsi də veriləndən sonra Rusiya üçün çox ağır olacaq vəziyyət. Amma onların hamısı hələ yoxdur. Deməli, Rusiya indi nə eləyir? Bütün resurslarını işə salıb ki, həmin o daha təhlükəli və daha effektiv silah, sursat Ukraynaya gələnə qədər mövqeyini maksimum yaxşılaşdırsın. Bax, Xarkov istiqamətindən başlanmış hücumun əsas siyasi mənası budur. Deməli, o böyük oyun dəyişdirəcək, savaşın taleyini həll edəcək, silahlar gələnə qədər maksimum döyüşləri Rusiya sərhədindən uzaqlaşdırmaq. Belqorod vilayətini, Kursk vilayətini maksimum təhlükəsizləşdirmək. Donetskin şəhər mərkəzini o hücumlardan, ən azı artilleriya hücumlarından qoruyacaq qədər irəliyə getmək. Budur taktiki vəzifə. Başqa nədir vəzifə? Rusiya ötən il 400 min nəfər dolayısıyla səfərbərlik edib. Onları müqavilə imzalatdırıb. Bu ilin əvvəlindən də 100 min nəfər. İndi Rusiyanın say etibarilə ordusuna böyük üstünlüyü var.
Baxmayaraq ki, Rusiya 400 min nəfər əsgər və zabit sildirib. Amma bu gündə Ukrayna ərazisindəki, ancaq hələ Ukrayna ərazisindəki hərbçilərinin sayı təqribən 500 min nəfər qiymətləndirilir. Bu çox böyük rəqəmdir. Və bundan istifadə edib, Rusiya çalışır ki, cəbhə xəttini daha da uzatsın. Məsələn, 800 kilometrdirsə, indi olsun qoy 1000 kilometr. 1000 kilometrdirsə, olsun 1200 kilometr. O zaman Ukraynanın müdafiəsi daha da seyrəlir. Çünki Ukraynanın o cəbhə xəttindəki olan ordusu təqribən 200-300 min nəfərdir. Deməli, 500 minin qarşısında. Və o cəbhə xətti uzandıqca müdafiə xətti seyrəlir. Əslində, bir çox hərbi ekspertlər deyirlər ki, Rusiyanın əsas hədəfi, deməli, Donetskin o Slavyansk Kramatorsk istiqamətində hələ də işğal edilməmiş əsas o şəhərlərini işğal eləməkdir. Deməli, Avdiyevka istiqamətindən hücumu davam elətdirmək və Donetsk vilayətinin o şəhər bir konqlomeratı var, orada Slavyansk mərkəzi olmaqla, indi də Donetsk vilayətinin mərkəzini Ukrayna ora köçürdük. Deməli, həmin o şəhər ətrafı konqlomeratı işğal eləməkdir, əsas məqsəd. Amma orada Ukraynanın müdafiəsi çox güclüdür. Deməli, Xarkov istiqamətindən başlanan hücumun bir məqsədi də oradan müəyyən ordunu Xarkov tərəfə gəlsin, orada yumuşalma baş versin, ordu azalsın ki, Avdiyevka istiqamətindən hücumu davam elətdirmək olsun. Bir taktiki vəzifə budur. İkinci taktiki vəzifə budur ki, mümkün olsa Xarkova arteriya məsafəsinə qədər yaxınlaşsınlar. Günü bu gündə Xarkovda və ətrafında 1,3 milyon insan yaşayır. Əgər Rusiya ordusu Xarkovu işğal eləyə bilməsə də, onu işğal eləməsi az ehtimaldır, o barədə deyərəm bir kəlmə, amma arteriya məsafəsinə qədər yaxınlaşsa, Rusiya ordusunun qaydasını bilirik də, tamamilə belə yerlə bir edir. Vaxtı ilə necə, deməli, Suriyada şəhərləri yerlə bir edirdisə, indi də baxın, Rusiya işğal elədiyi şəhərlərə baxın, Bahmuta baxın, Avdiyevkaya baxın, bir dənə salamat bina qalmış. Deməli, artilleriya məsafəsində çatsa, Xarkovu da yerlə bir eləmək planı və 1,3 milyon insanı təzədən məcburi köçürə çevirmək, Ukraynanın iqtisadiyyatına böyük zərbə vurmaq 1,3 milyonluq bir şəhərdir. Deməli, ikinci plan da bundan ibarətdir ki, Xarkova maksimum yaxınlaşmaq. Bəs nəyə görə hərbi ekspertlər hesab edirlər ki, Xarkovun özünün işğal olunmaq ehtimalı yoxdur ən az bu mərhələdə? Çünki Xarkov çox böyük şəhərdir. Xarkovu işğal eləyə bilməkdən ötürü, deməli, bir neçə yüz kilometrlik onun bir mühasirə həlqəsi olmalıdır. O mühasirə həlqəsi Xarkovun bir neçə yüz kilometrdir, çox böyük şəhərdir. Və bir neçə yüz kilometri mühasirəyə ala bilməkdən ötürü 100 minin üzərində ordu olmalıdır. Yəni, bugün Xarkov istiqamətindən Rusiyanın hücuma göndərdiyi ordunu sayı təqribən 50 min nəfər kimi qiymətləndirilir. Bu 50 min nəfər vaxtı ilə Bahmut, Avdiyevka istiqamətində hücumları həyata keçirən elə ordunun sayı qədərdir. Yəni, o ordu ilə 15, 20, 30 minlik bir şəhəri işğal eləmək olar. Amma milyonluq şəhər üçün Rusiyanın da gücü yoxdur. Ona görə də hesab edirəm ki, indi baxmayaraq ki, Rusiya ordusu Xarkov vilayətinin artıq 9 kəndini işğal eləyib bir neçə gün ərzində, özünün işğal elədiyi əraziləri əlavə olaraq bir 50 kvadrat kilometrdə artırıb. Bunlar əlbəttə ki, hamısı Rusiya tərəfindən uğurdu və bunu hamı qəbul edir ki, Ukrayna özünün ən ağır zamanlarını yaşayır və bunun səbəbi də bəllidir. Bir daha vurğulayım ki, bu silahların vaxtında verilməməsi və səfərbərliyin də vaxtında edilməməsi ilə bağlıdır. Amma dünyadakı o qlobal prosesi bu dəyişdirə bilməz. Baxın, bütün dünya qərarını verib ki, əlbəttə söhbət demokratik dünyadan gedir, Ukrayna bu savaşda qalib olasıdır. Elə bu günlərdə Avropa Birliyi Ukraynanın iqtisadiyyatının bərpası üçün 50 milyard avroluq fond yaratdı. NATO hazırlaşır əlavə 100 milyard dollarlıq fond yaratmağa. Deməli, bütün ölkələr Ukrayna ilə 10 illik müqavilələr bağlayırlar ki, Avropa İttifaqı və NATO-ya üzvlükləri tam rəsmiləşənə qədər hamı Ukraynaya indi elədiyi köməyi davam elətdirəcək. Ona görə də hesab edirəm ki, xüsusi bir narahatçılığa ehtiyac yoxdur. Bunu ona görə deyirəm ki, mən əminəm ki, Azərbaycan xalqının %90-95-i Ukraynanın istiqlalından yanadır və Ukrayna istiqlalından yana olmaq həm bu deməkdir ki, Rusiya işğalına qarşıdır və Azərbaycan hakimiyyətinin şəxsən İlham Əliyevin
Putin'le, Rusya ile müttefiklik siyasetine de karşıdır. Ve biz başa düşürük ki Rusya ile müttefikliğiyle ancak boyunduruk kazanmak olar. Hüququunu da itirersen, servetini de itirersen, gelecek rifahını da itirersen ve Azerbaycan halkı ona göre de bu hak davasında Ukrayna'dan yanadı ve hemen o 90-95% demek istedim ki müvekketi çetinlikti. Elbette asan değil Rusya kimi nehenc bir devletten azadlığını, istiqlaliyyatını korumak ve Ukrayna'nın cesur halkı bu işi bacaracak ve dünya birliği de ona çok kuvvetli destek verir. Və vəd olunmuş silahların hamısı artıq Ukraynaya verilməkdədir. Elə bu günlərdə deməli Kiyevə getmiş ABŞ-ın dövlət katibi Blinken də əlavə artıq silahların razılığını verdi. Bloomberg elan elədi ki, artıq ABŞ-dan daha bir batareya Patriot da göndəriləcək Ukraynaya və beləliklə də Rusiya işğalının qabağında sipər çəkiləcək. Rusiya həm Ukrayna cəbhəsində məğlub olacaq, həm Cənubi Qafqaz cəbhəsində məğlub olacaq. Bütün istismar altında olan xalqlar üçün də əlbəttə ki, ədalət günəşi parlayacaq.